Bugünkü çəkilişimizi biz Mingəçevirin 1994-cü il may şəhidlərinə və 44 günlük müharibə zamanı şəhid olmuş Ruslan Cəfərli Nəcəfoğlunun xatirəsinə həsr eləmişik. Toyuna hazırlaşırdıq, toy eləmək istəyirdik. Xonçalar qurmuşduq. Qismət olmadı. Ata hissi, ata bir məhəbbəti, sevgisi hiss eləməmişik. Yəni belə mənə yad gəlir. Hiss eləyə bilmirəm. Yoldaş dərdi ağır olursa da balanın yerini mailə gərək heç nə vermir. Bala dərdi çox ağırdır. Amma mən də ona çox bağlıydım. Mənim sirdaşımdı o. Bütün nə sözüm olurdu, mən ona deyirdim.